Biz İnform Haber TV olarak Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumatları sizlərə çatdırırıq. Salam İnform Xəbər TV izləyiciləri. Daxili İşlər Nazirliyinin Gəncə Regional Qrupundan verilən məlumatları sizlərə çatdırırıq. Daxili İşlər Naziri General Polkovniki Vilayət Eyvazov şəhid övladını rəis təyin etdi. Gəncə Şəhər Baş Polis İdarəsinin 2-ci Polis Şöbəsinin Təhqiqat Bölməsinin rəisi Polis Mayoru Fərid Məmmədov vəzifəsindən azad olunub. İnform Xəbər TV xəbər verir ki, bu barədə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Nazirin digər əmri ilə Fərid Məmmədov Şəmkir rayon polis şöbəsinin təhqiqat bölməsinə rəis təyin edilib. Qeyd edək ki, Fərid Məmmədov 1-ci Qarabağ müharibəsi şəhidi Şərif Məmmədovun oğludur. İnform Xəbər TV kanalının efir rəhbəri Azər Xıdayaroğlu, İnform Xəbər TV kanalının efir aparıcısı Ayşə Natiq qızı.